Dostlar, Konstitusiyada biz gənclərlə bağlı maddələr, bəndlər var və hər bir gənc öz hüquqlarını bilməlidir. Bütün bu məqamlara aydınlıq gətirmək üçün studiyamıza xüsusi bir qonaq dəvət etmişik. Qonağımız millət vəkili Şahin İsmayılovdur. Buyurun, xoş gəlmisiniz. Salam Şahin müəllim, xoş gördük sizi. Gənclər daim aktivdirlər, dinamikdirlər, yenilikləri sevirlər. Maraqlıdır ki, qanunda gənclərimizlə bağlı nə kimi yeniliklər var? Təşəkkür edirəm mövzunla bağlı dəvət etdiyiniz üçün. Azərbaycan gənclər siyasətində düşünürəm ki, kifayət qədər uğurlu olan bu müasir Azərbaycan gənci proyektində növbəti dəfə iştirak etdiyimə görə doğrudan da çox məmnunluq hiss keçirirəm. Konstitusiyamızın artıq qəbul olunmasından uzun bir müddət keçibdir. Ümumiyyətlə, konstitusiya sözünün fərqli mənasında biz geçsək, bu qurmaq, yaratmaq mənasını ifadə edir və bir tarixə də nəzər salsaq, əfsuslar olsun, Xarç Cümhuriyyəti dövründə Azərbaycan Respublikasının konstitusiyası qəbul olunmamışdır. 23 ay yaşadığı dövrdə buna imkan olmamışdır. Lakin Azərbaycan konstitusiyası sonrakı dövrdə, yəni 21-ci ildə konstitusiyamız qəbul olundu, ondan sonra 25, 27, 37, 78-ci illərdə Azərbaycan konstitusiyası qəbul olundu və 80-ci illərdə müəyyən dəyişikliklər oldu. Və bugün müasir konstitusiyamıza qədər ki dövrdə, yəni 95-ci ilə qədər, o 78-ci ildə qəbul olunan və 80-ci illərdə müəyyən düzəlişlər olan konstitusiya qüvvədə oldu. Və 95-ci ildə Ulundər Heydər Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycan Respublikasının konstitusiyasının hazırlanması üçün bir qrup formalaşdı və həmin qrup konstitusiya layihəsini hazırladıqdan sonra ümumxalq səs verməsində çıxdı və konstitusiyamız qəbul olundu. İlk öncə onu deyim ki, Azərbaycan konstitusiyası mahiyyət etibarilə dünyanın ən unikal konstitusiyalarının hesab olunur. Onun bəxş etdiyi hüquq və imkanlar, vətəndaşların hüquq və azadlıqlarının qorunması və s. bu götürüldükdə, təhlil etdikdə dünyanın ən unikal ali qanunlar sırasındadır. Ümumiyyətlə, konstitusiya hər bir dövlətin hüquqi, siyasi, iqtisadi əsaslarını formalaşdırır, vətəndaşların hüquq və azadlıqlarını müəyyən edir və o cümlədən qoruyur. Təbii ki, konstitusiyada insan hüquq və azadlıqları kifayət qədər, Azərbaycan vətəndaşların insan hüquq və azadlıqları kifayət qədər elan olunub, bu müdafiə olunur qanun çərçivəsində və bu içərisində biz gəncləri bir növ ayırıb müəyyən söhbət apara bilərik bu istiqamətdə. Ümumi qanunvericilik baxımından təhlil etsək, görərik ki, Azərbaycanda gənclər siyasətinə aid bir neçə qanunların müzakirəsi olmuşdu və elə bu il biz Azərbaycan gənclər siyasəti haqqında dövlət qanununa əlavə və dəyişikliklər etdik. Kifayət qədər yeni imkanlar yaratdı gənclərimiz üçün. Dövlətin hüquq və öhdəliklərinin artırılmasına gətirib çıxardı bu qanundakı əlavə və dəyişikliklər və düşünürəm ki, gənclər də yəqin ki, bu qanunla tanışdılar. Kifayət qədər əlavələr var və əlavələr gənclərin maraqlarını təmin edir. Tamamilə deyə bilərik ki, təmin edir. Və biz bu qanun layihəsində əlavə və dəyişikliklər edəndə gənclərin maraq və onların təkliflərini dinləmək üçün təbii ki, birbaşa müxtəlif ictimai müzakirələr təşkil etdik. Aidiyyatı dövlət qurumlarından müzakirələr apardı və bunun nəticəsində düşünürəm ki, yaxşı bir qanun layihəsi gənclər siyasəti haqqında Azərbaycan Respublikasının qanunu ərsəyə gəldi. Yəni bu yeni qanunlarda gənclərin fikirləri öz təbii ki, biz gənclər sektorunda fəaliyyət göstərən insanlar, sizin də təbii ki, xəbəriniz var. Ümumiyyətlə, Azərbaycanda gənclər haqqında nəsə hazırlananda mütləq gənclərin iştirakçılığı orada təmin olunur. Məsəl üçün, Azərbaycan gəncliyi 2011-2015-ci il dövlət proqramı hazırlananda təqribən həmin proqrama 2000-dən yuxarı təklif gəlmişdi. Və bu təkliflər gənclər tərəfindən gəlmişdi. Biz ayrı-ayrı sosial qruplar, məsəl üçün, tələbələrlə bir müzakirə aparılırdı. Deyək ki, xaricdə yaşayan və yaxud oxuyan gənc insanlardan bir müzakirələr apardı. Skype vasitəsilə bağlantılar olurdu. Ayrı-ayrı ixtisaslaşmış deyək ki, sahələrdə çalışan gənclərlə bir fikir mübadiləsi apardı və ilk öncə bir 2000-dən yuxarı təklif
toplandı və digər bir tərəfli məqam isə ondan ibarətdir ki, həmin qanun layihəsi dövlət proqramı hazırlananda dövlət proqramının hazırlanması üçün məsul olan şəxslər sırasında aidiyyəti dövlət qurumları, yəni bir sıra nazirliklərin rəsmi şəxsləri, o cümlədən gənclər təşkilatlarının nümayəndəsi salınmışdı. Bu da öz özlüyündə bir yaxşı göstəricidir. O baxımdan ki, gənclər bir albası da bu proqramın hazırlanmasında iştirak edirdi. Və 2011-15-ci il dövlət proqramı kifayət qədər deyərdim ki, hər tərəfli oldu. Məsəl üçün, onun nəticələri olaraq biz bugün konkret, məsəl üçün, gənclər fondunun yaranması, məsəl həmin dövlət proqramında nəzərdə tutulmuşdu, yarandı və bugün kifayət qədər uğurlu fəaliyyət göstərir. Virtual Qarabağ İKT Mərkəzi həmin proqrama əsasən proqramda yer almışdı və bugün yaradıldı, fəaliyyət göstərdi. Azərbaycan tələbə kartı və s. Yəni, bunlar kifayət qədər məqamlar vardı və bu gənclər tərəfindən qəbul olundu. Çünki kifayət qədər işlək bir proqram oldu, gənclərin maraqları təmin olundu, gənclər arzu və istəklərini bir növ çatdırdılar və dövlət də onların bu arzu istəklərini nəzərə alaraq unikal bir proqram yaratdı və işlədi. Bu yaxınlarda biz 2017-2021-ci Azərbaycan Gənclər Dövlət Proqramını yenidən qəbul olundu bu proqram, bizdə olan iştirakçıları olduq. Təbii ki, burada da gənclərin maraq və fikirləri öz əksini tapmışdı. Sonuncu, Azərbaycan Gənclər Siyasəti Dövlət Qanununda biz dövlətin konkret vəzifələrini gördük. Burada dövlət risk qrupunda olan gənclərə hansı şəraitlər yaratmalıdır, dövlət özlərinə nəyi götürür, az təminatlı ailədən olan insan, gənclərin sosial müdafiəsinin gücləndirilməsindən bağlı, gənclər arasında sağlam həyat tərzinin təbliğindən bağlı, o cümlədən zərərli vərdişlərə qarşı mübarizədə dövlətin rolu və qanunvericilikdə buna qarşı maddələr hamısı öz əksini tapan maddələrdir. Və yenilik baxımından da siz bayaq gənclərin iştirakı ilə bağlı sual verəndə təbii ki, burada qanun həm də ki, bir növ gələcək məsələlərdir. Yəni, inkişafı da nəzərə alaraq müəyyən terminlərdə gəlir. Çünki bu qanun təbii ki, müəyyən müddəti əhatə edir. Bəli. Bugünün gələcəyi, sabahın hər hansısa bir vəzifə sahibidir, hansısa bir işi icra edəcək. Yəni, bütün bu məqamlar öncədən düşünülür deyə bilmək. Təbii ki, mən yəni, ona görə dedim ki, biz müzakirə edəndə, işçi qrupu təkliflərə hazırlayanda, gənclərlə fikir mübadiləsi aparılanda, bunlar hamısı orada nəzərə alınır. Yəni, onların gələcək həyatı da nəzərə alınır. Bir növ, biz gənc ölkəyik biz və ölkədə gənclərin faiz nisbəti də kifayət qədər çoxdur. Və bu gənclərin faiz nisbətinin çox olması Azərbaycanda daim gənclər siyasət anlayışını diqqətdə saxlamağa, gənclər üçün yeni imkanlar yaratmağa bir növ zərur edən hallardandır. 40-dan çox gənclər mərkəzini göstərə bilərik ölkə üzrə, Olimpiya İdman komplekslərini göstərə bilərik. Gənclər fondunu göstərə bilərik. Yəni, bir sözlə gənclərimiz üçün mümkün şərait yaradılıb. Bəli. Amma əsas sual odur ki, gənclərimiz bütün bu məqamlardan, bu şəraitdən, bu imkanlardan məlumatlıdırlar mı? İnsanların düzgün məlumatlanması, hansı imkanlar var və buna necə çıxmaq olar, bunların bilinməsi kifayət qədər vacibdir və kifayət qədər həssas yanaşılmalıdır məsələyə. Sıravi bir vətəndaş olaraq fikirləşəndə ki, bugün Azərbaycanda gənclərin bir inkişafı üçün hansı imkanlar var, hansı şəraiti var, tam səmimi olaraq kifayət qədər əsaslar göstərə bilərik. Yəni, bugün Azərbaycanda 300-dən çox gənclər təşkilatı var. Baxın, aidiyyəti dövlət qurumları, Gənclər və İdman Nazirliyi, Gənclər Fondu, Prezident Administrasiyasında müvafiq şöbə, Milli Məclisdə 5-ci çağırışda Gənclər və İdman Komitəsi. Yəni, institusional olaraq bunlar hamısı formalaşmış qurumlar var. Universitetlərdə tələbə gənclər təşkilatları var, tələbə həmkarlar təşkilatları var. Könüllülüklə bağlı kifayət qədər qurumlar artıq bir sıra qurumlar, hətta ixtisaslaşmış deyək ki, qurumlar da özlərində könüllü bir institutun yaradıblar və dəstək olurlar gənclərə. Bugün Azərbaycan gəncindən tələb olunan yeganə şey təşəbbüskar olmaqdır. Təşəbbüs göstərməkdir və inkişaf etmək istəmək, eyni zamanda ətrafındakı gənclərə də insanlara da tövbə verməkdir. Bugün təşəbbüs tələb olunur və məlumatlara düzgün çıxış tələb olunur. Bəs gənclərimiz bu təşəbbüsü göstərirlər sizcə? Sualın ən yaxşı cavablarından biri düşünürəm ki, bizim sizlə bugün iştirak elədiyimiz proyekt ola bilər, müasir Azərbaycan gənci. Təbii ki, mən də izləyirəm və bu sektorda məşğul olan, gənclər siyasəti ilə məşğul olan hər bir insan izləyir, düşünürəm. Və burada siz görürsünüz nə qədər istedadlı insanlar gəlir, gənclər gəlir. Biz xaricdə yaşayan, oxuyan biz gənclərimizi bir nəzər salsaq görərik ki, bugün Azərbaycanda gənclər 30-a yaxın gənclər təşkilatlarının nümayəndələri Beynəlxalq Gənclər Təşkilatları Şəbəkəsinin idarə heyətində yer alıblar.
bugün artıq xaricdə şirkət rəhbərləri olan gənc insanlarımız var. Bugün Azərbaycanda uğurlu bizneslərini artıq təqdim edən və yaşları çox olmayan, təqribən 30 ətrafında olan gənclərimiz var ki, artıq özlərindən sonraki gənclərə bir yol göstərirlər. Bu hamısı bir ona görə yaranıb ki, yəni bu şərait var, bu istək var və təbii ki, gənclərimizdən də bu gənclik dövrünü düzgün qiymətləndirmək tələb olunur. Bu bir elə dövrdür ki, onlar gələcək həyatlarını çox uğurlu və yaxud da ki, çox pis olmasını burada qura bilərlər. Pis olmasa o baxımdan ki, kariyerin inkişafı, düzgün qərar vermək və s. Bu dövrdə də gənclərimiz gərək düzgün qərarlar versinlər və özlərinə yatırım etsinlər. Yatırımlar da ki, söhbət maddi yatırımdan getmir. Bu bilik yatırımı ola bilər, bu təcrübə yatırımı ola bilər, bu kariyer yatırımı ola bilər və s. Ona görə düşünürəm ki, Azərbaycanda kifayət qədər uğurlu gənclər siyasəti və uğurlu gənclər var. Şah müəllim, biz yeniliklərdən danışdıq. Təbii ki, bu yeniliklər müəyyən müddəti əhatə edəcək. Bəs yaxın gələcəkdə nəsə dəyişikliklər gözlənilirmi gənclər siyasətində? Gənclər siyasətində biz dəyişikliklər yeni qəbul. Azərbaycanda 2002-ci ildə qəbul olunmuşdur və biz o dəyişiklikləri təqribən 30-a yaxın dəyişikliyi bu il biz etdik. Və təbii ki, bu bir qanunvericilik təşəbbüsü, ümumiyyətlə qanunvericilik bazası, qanunvericilik istiqaməti bir düşünürəm ki, bir canlı mexanizmə bənzəyir və zamana uyğun olaraq, tələbatlara uyğun olaraq burada dəyişikliklər və əlavələr mümkündür. Təbii ki, əgər biz görsək ki, real müəyyən təşəbbüslər var və yaxud da ki, müasir dövrün çağırışlarına uyğun yeni anlayışlar gələ bilər və s. Bu, təbii ki, mümkündür. Milli Məclis müvafiq komitə var, Gənclər İdman Komitəsi və bu komitə də kifayət qədər gənclərlə ünsiyyətdədir, gənclər təşkilatlarının ünsiyyətdədir. Belə bir zərurət yaranacağı halda düşünürəm ki, bu mümkündür. Şah müəllim, gənclərlə uzun müddət çalışmışsınız, belə deyək, gənclərin nəbzini tuta bilirsiniz. Sonda gənclərimizə nəyi tövsiyə edərdiniz? Gənclərimizə təşəbbüskar olmağı, təbii ki, bir nömrədə gənclərimiz üçün vətən olmalıdır, vətən anlayışı olmalıdır. Bütün həyat, gündəlik həyat tərzlərində, düşüncələrində, ideyalarında onlar birinci olaraq vətən anlayışını heç vaxt unutmamalıdır. Müstəqil Azərbaycan dövlətinin möhkəmlənməsi üçün hər bir Azərbaycanlı, xüsusilə gənclərimiz əlindən gələn etməlidir. Və ikincisi, təşəbbüskar olmağı, yorulmamağı, gənclik dövrlərindən səmərəli istifadə eləməyi və daim inkişaf etmək düşüncələrində olmalıdır. Çünki onlar nə qədər çox savadlı inkişaf etmiş olarlarsa, bizim dövlətimizin gələcəyi də o qədər əminəllərdə olar. Təşəkkür edirik. Çox sağ olun, Şahin müəllim, bizimlə bərabər olduğunuza görə. Sağ olun, çox sağ olun.